Salam dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda, əla bir yerdə, Köhnə bazarın içində, 2 saylı 9 saylı məktəblərdən cəmi 20-30 metr məsafədə, düz bazarın içində, 5 mərtəbəli Leningrad proyektli binanın ikinci mərtəbəsində orijinal bir otaqlı və bütün əşyalarla bir yerdə satılan kupçalı mənzil çəkib sizə təqdim edirəm. Mənzilin mətbəxi gördüyünüz kimi bura, hörmətli dostlar, Köhnə bazarın içi. Həqiqətən yerləşmə yeri çox əla bir yerdir. Gördüyünüz bütün əşyalar mənzildə qalır. Gənc ailənin yaşamağına və yaxud alıb kirə verməyə optimal bir variantdır. Mənzilimizin isitmə sistemi kombidir, aparat və radiator quraşdırılıb tam hazırdır. Bura giriş hissəsi, seyf qapı, sanuzel, bütün aksesuarlar quraşdırılıb. Burada isə geniş ümumi otaq. Gördüyünüz qeyd etdim ki, bütün əşyalar qalır mənzildə, heç bir əşya çıxarılmır. Buradan da, bu otaqdan da balkona çıxış var. İdeal bir variantdır. Kupçalıdır, ən əsası odur. Təcili satılır. İlkin qiymət 74 min manatdır. Real alıcıya təbii ki, mənzilə baxdan sonra endirim olunacaqdır. Sizin də satışda mülkünüz, mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkür.